xatirəmdədir. 45 il bundan qabaq Əfqanistanda çətin vaxt idi, çox pis çətin vaxt idi. Böyük sənətkarlarını bir yerdə getmişdi o hadisəyə, mədəniyyət günlərinə Əfqanistanda. Orada bir günləri Cəlalabad şəhərində bir ifamız oldu, konsert oldu. Amma orada elə bir vaxt idi ki, orada axşam artıq insanlar hərəkət eləyə bilməzdir. Maşınımız gecikmişdi, oturmuşduq, gözləyirdik. Mənim indiki kimi yadımdadır, rəhmətli Aftan deyil, Vəli Qədimov, sonra İslam Rızaev. Dördümüz bir yerdə oturmuşduq. Bu yerdə o avtomatla Əfqan silahçı, o əskəri qabağımızı saxladı. Parolu da bilmirik, gözləyirik ki, o adamlar gəlsinlər. O anda Aftandil qarmanı çıxartdı. Təsəvvür eləyə bilməz ki, o Kəmalə rəqsini nətər çaldısa, əskərlər, Əfqan əskərləri avtomatlarını çıxartdılar, başladılar Aftandilin yanında, qarmasının qarşısında rəqs elədilər. Onun böyüklüyü, sənəti, qarmonu böyüyüdü, onun ürəyi böyüyüdü. Bugünkü gündə ailəsi, uşaqları, belə bilirsiniz, elə insanlar var ki, ailənindir. Eləsi var, dostlarındır. Elə şeylər var ki, xalqındır, elindir. Elindən gedən bir sənətkar dünyasını dəyişir, amma ömürlük qalacaqdır. Ona görə də mən əziz qardaşıma, əziz dostuma elə bilirəm ki, o bir xoşbaxt sənətkardır ki, ruhu şad olacaq ki, onun ifaları, həyata keçirdiyi o gözəl ifalar. Qarmon mədəniyyətində yenilik elədi bu. İfalıq mədəniyyətin gətirdiyi, geyim mədəniyyətin gətirdiyi, rəftar mədəniyyətin gətirdiyi. İndiki zamanda bu qarmon ifaçılarla görüşürəm. Hamının necə ruhla ona ruh şey deyirlər, rəhmət deyirlər ona. Niyə? Ona görə məktəb qondu, qoydu.